Bir de öyle diyorsan bana bir malumat attılar. Bize bu da malumat diyorlar. Aha, maraqlıdır. Deməli, Oxu az saytında böyle bir material gedib. Bu adamı yakın siz tanınız dostlar. Nazim Bayramov, Surəsülün Sağalı, o vaxtıyla avtobusda Gəncədə bizim 18'de 21 qvardiyasının dövlət məmurunun gülləbaran edilməsinin qatillərindən biri. Qatildə təqsirlənilən hərbi ekspert azadlıqda qaldı. Görünən məsələdir bu. Nazim Bayramı siz onun sifətini yadda saxlayın dostlar. Yadda saxlayın bu adamı. Bu gün deyəsən bu məlumat yayılıb 25 dekabr 2023-cü ildə 30 il əvvəl Bakıda maliyyəçi Fikrət İbrahimovu yaşadığı mənzilində güllələyərək qətlə yetirməkdə təqsirləndirilən tanınmış hərbi ekspert Nazım Bayramova hökm oxunub. Tanınmış özü hərbi ekspertin qoyurlar. Bədbəxt olub bizim mətbuat yazıq gündədir. Jurnalisti də aparıcı yazıq gündədir. Cinayətkarın dara-düzüm bir çıxarlar efirə xalqa. Məşhur ekspert, hərbi ekspert, nə bilim, təhlükəsli ekspert ilan İsmail kimi sırıyırlar. Sonra deyirlər ki, bu haqq niyə belə oldu? Bizim niyə əmək haqqımız azdır? Bizim niyə verişimiz yoxdur? Biz niyə öldük acından? Bizi niyə həbs edib işarlayırlar, jurnalistləri? Bunuz olmalıdır ki, siz eləsiniz də bulan hamısını. Xalqa bulan siz belə sırıyırsınız. Qafqaz İnfo xəbər verir ki, Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə Nazim Bayrama cəza təyin edilməyib. Onun törətdiyi qətildən sonra başqa cinayət əməlləri ilə bağlı uzun müddət həbsdə saxlanması əsas gətirilərək Nazim Bayrama həmin cinayət üzrə cəza təyin edilməməsi qərar verilib. Nazim Bayram üzərindəki polisin nəzarəti altına verilmə qərarı da ləğv edilib. Yox, bu belə şey ola bilməz. Görünür bu Qafqaz İnfoda bu işləyən kimsə hüquq savadı yoxdur bu adamın. Belə bir şey ola bilməz ki, məhkəmə kimsə uzun müddət yatıb deyə cəzası onu azad eləsin. Cəzadan belə bir şey yoxdur qanunda dostum. Ola bilsin ki, təqib müddətinin keçməsi ilə bağlı ola bilər. Belə bir qərar qəbul olunsun, amma hər halda sübut olunubdur ki, deməli Nazım Bayram qatildir. Adamı öldürüb. Adamı öldürüb, qatildir adam. Çox vacib, önəmli şeydir bu. Qeyd edək ki, İbrahimov həmin vaxt Nazım Bayramla iş yoldaşı olub. Keçmiş AMON-cu Nazım Bayram adı ilə tanınan bu şəxs 1993-cü ildə Surəsülovun dəstəsinə qoşulub. Tank alayının komandiri olub. Yeri gəlmişkən onu deyim ki, dostlar 44 günlük bu vətən müharibəsində həmin Nazım Bayram Tərtər qatili Hikmət Həsənovun korpusunda tank içində, o da komandir tankının içində güya hücuma keçirlər ermənilərə tərəf. Həmin döyüşdə bir rəqəm deyilir 420, bir 650 deyirlər. Bizim əsgər və zabitlərimiz məhv edilir. Nazım Bayram bu gün də öz işindədir. Nazım Bayram dostlar sap sağlam. Ama onun arxasında gələnlərdən 420-650 adam bir döyüşdə şəhid vermişik. Bu günə qədər soru sual yoxdur ki, Hikmət Həsənov. Ya görə elə bu nə döyüşdür, bu nə komandanlıqdır belə. Bunun da səbəbini dostlar bu gün vaxt olsa deyəcəm ki, nəyə görə belədir? Çünki dünən mən dedim, Hikmət Həsənovun dostlar diplomu saxtadır, olmayıbdır. Adam 1975-ci ildə Səyfi Əmrəmzə doğulub. 75 dəhlə düzdür mü? 75. Siz de 1993-cü ildə o nesi yaş var idi? Mən hesablaya bilmirəm, bilən varsa yazın bura. 1975-ci ildə doğulan bir uşağın 1993-cü ilə neçə yaş olur? Hesabına bildiniz. Yazın zəhmət olmasa. Tərcümə halında yazırlar ki, 1993-cü ildə 18 yaşlı Hikmət Həsənov Füzulidə taqım komandir olub. 18 yaşında. Sonra tərcüməndə yazırlar ki, güya bu adam həmin illə həm də oxuyub hərbi məktəbdə. Və sonra olub briqada komandiri. 18 yaşında. Mən Füzulidən çox qəhrəman övladlar tanıyıram. Vaxtilə Füzulidə mən olanda jurnalist Xalik Bahadırla, başqa dostlarımızla, yəqin ki, indi Suralı qardaşımız Seyid dinləyir bizi. O da səhv edirəmsə, həmin gecə orada olub. Başımıza qırat yağanda
Füzulidə mən adam görmədim. 2 dəfə cəhbəsi vardı orada. Həyat yoldaşının zaman mənzildə qaldı. Biz onların evində gecələməli idik. Hətta Cavayın gəlin, mən bunu testə deyirəm. Bunu bütün Azərbaycan dünya bilməlidir. 6 aylıq körpəsi yanında yox idi. Biz öyrənəndə ki, bu təzə ailə qurublar, təzə uşaqları doğulur. Mən soruşdum, bu uşaq hanı bə? Dedi, anamdadır. Dedim, ay qızım, sən də danışsan, bəs 6 aylıq uşağı nədə saxlayırlar? Bəs sən nə qalıbsan burada? Getirsə olmasa, Füzulidən olan gəlinin sözü, mən istəyirəm, bütün Azərbaycan haqı bilsin. Bütün qadınlarımız bilsin. O qızımız dedi, deyəsən, o cəhbəsinin adı İlqar idi ya namı giydi, səhv edəmirəmsə. Yaddaşım məni aldatmışsa. Ya İlqar ya namı giydi adı. Buradan da salam verir mənə biz eşitirsə. Gəlin dedi ki, qardaş, mən İlqara görə qadınam, xanımam, anayam. O olmayandan sonra mənim bayatda qalmağımın mənası yoxdur. Ona görə balamı vermişəm, anam gəl saxlasın. Ölüsəm bir gedə öləcəyim, qalsam bir də qalacaq. İlqarsız mənim həyatım yoxdur. Amma həmin gün biz Füzulidə yalnız küçələrdə pişik və itləri görürdük. Deməli, cəmaat günü gəlirdilər orada, işlərini görürdülər. Gecə gedəndə harası gedirdilər, adamlar. Çünki mən dayanmadan yağdırırdı, qrat yağırdı ora. Amma o cavan ailə, bəlkə də başqa ailələr də olub, deyə bilmərəm. Mənim onu gördüyümü deyirəm. Amma həmin o cavan ailə orada yaşayırdı. Azərbaycan qadını budur. O, hakimdə yaltaqlanan, çıxı bilə biyədə bunu tərifləyib, millətin adını batıranlar Azərbaycan qadını adlana bilməz və bizim millətin simasını onlar müəyyənləşdirmirlər. Budur mənim millətim, Füzulidən. Amma Füzulidən olan bu Hikmət Həsənov, sən demə 18 yaşında taqım komandir olubdu. Orada döyüşənlər varsa, Hikməti görənlər varsa, duyə bilərlər. Və Hikmət Həsənovdan başqa bir adamın diplomunu saxtalığı ilə bağlı Xanlar Vəliyev cinayətçi qaldırıb, lazım olan məbləği Hikmətdən alandan sonra Hikməti oradan kənarlaşdırıblar. O iş cinayətçi atılıb arxına saxlayırlar. Bu Xanlar Vəliyevin sınıqdan çıxartdığı bir silahdır. Adamları şantaj eləmək üçün həmişə əlin altında cinayətçi hazırdır ki, bir bazayla dediyin əməl eləmək kimi təzəliyərəm, bitdi. Qeyd edək ki, İbrahimov həmin vaxt Nazım Bayramla iş yoldaşı olub keçirmiş, amma onun üçün Nazım Bayram adı ilə tanınan uşaq 93-cü ildə Sürəsənovun dəstəsində qoşulub, Tanqalayın komandiri olub. Nazım Bayram 93-94-cü illərdə dövlət çevrilişindən cəhd hadisələri ilə bağlı uzun müddət, 10 ildən artıq həbsxana yadı yaşayıb. O, qətlə yetirdi deyilən Fikrət İbrahimovla birgə Sürəsənovun rəhbərliyi altında fəaliyyət göstərib. İbrahimov həmin vaxt Hüseynovun rəhbərliyi etdiyi təşkilatın maliyyətçisi olub Sürəsənovun. Mərhum İbrahimovun bacısı Nurcahan Şəmsiyeva açıqlamasında bildirib ki, Nazım Bayram İbrahimovu sifarişlə qətlə yetirib. O, cinayətin üstündən uzun müddət keçsə də, qətli törətmiş şəxsin məsuliyyətə cəlb olunmasını tələb edib. Baş Prokurorluq və Daxişlər Nazirliyinin yaydığı bircə məlumatda bildirilir ki, 26 noyabr 93-cü ildə Zərəcəymişin iş yoldaşı Nazım Bayramov Fikrət İbrahimovun evinə gedib onunla mübahisə edərkən Zərəcəymişin tapançasının əlindən alıb Fikrət İbrahimovun baş nahiyyəsinə atəş açmaqla hadisə yerindən uzaqlaşıb. 28 oktyabr 2022-ci tarixdə Nazım Bayramova 1 sentyabr 2000-ci tarixə dək qüvvədə olmuş cinayət məcəlləsinin 94-cü maddəsinin 2-ci bəndi ağırlaşdırıcı hallarda qəsd adam öldürmə və hazırda qüvvədə olan Cinayət Məcəlləsinin 228.1 qanunsuz orda silah saxlanan maddələri ilə ittiham elan olunub. Ona qeyd edək ki, Nazım Bayram cəmiyyətdə veteran hərbisi və hərbi ekspert kimi tanınır. Qatili dostlar bu millətə hərbi ekspert kimi sırayırlar. O vətən müharibəsində veteranlardan təşkil edilmiş dəstədə iştirak edib. Ümid edirəm ki, bundan sonra ekranda gördüyünüz bu adamı Azərbaycan jurnalistləri qatil kimi təqdim edirlər. Həm də tək bir nəfərin yox, amma Gəncədə bilirsiniz ki, neçə adam qətlə yetirilməsində iştirak edir sürə-sürə bir yerdə məsələt daşırlar. Çox təəssüf ki, bugünə qədər 493-cü ildə Gəncədə törədilən həmin cinayətdə bu adamın rolu araşdırılmayıb sürə-sürə bir yerdə. Orada bizim 18 nəfər, ya 21 müxtəlif rəqəmlə deyirlər,
qvardiyasımızın, xüsusi orqanların əməkdaşının qanı axdırılıb və qanları batırılıb. Bugünə də araşdırmırlar ki, o işi. Xalq bilsin ki, onu eləyən kim olub, kim öldürüb, niyə öldürüb. Çox maraqlı ki, o adamların qohum qardaşı da sanki maraqlı deyirlər ki, öz qanlarını tələb eləsinlər, qatil axtarsınlar, tapsınlar ki, kimdir.